دوستان، سلام خاص همراه، سلام خاص هوام بیان صدا سمیان تو تماشا کن. امروز از رفیق جلیلوف لاس بیمون تو در دش منیم. من موضوع دانه وارده گره چی بو باتم فیران آمان گیب استیه ده آزربایجان ده به مکتبانه ده که نزگیم آواره زبانه ده درس اولویدم. Həmin məktəbində də Mumazovun ruji davını haqqında keşkeşi video sosial şəbəkələrdə hissi. Bir təəssüf ki, Azərbaycanda da və məktəbində də ki, Toluşu Zuniyan davını da, Yabapı davını, həmin məktəbində də Mumazovun ruji haqqında kongresi tədbiri davını bəçəmə rast beynəşə. Yəni, əmənlə bildim ki, Toluşu Məhulü Kongres məktəb edəsə, Toluşu zamanı da maz zamanı rüş davan ya baba. Çama rüşden mevzunum davusun. Boçu davusun kapbaca bazneşon. Azerbaycan'a da maksusen Toluşa mahola da veya mektabona da apı Toluşa zon ders davan ya baba. Məktəbin cədvəlidir. Bu arada hükumət və məktəbin pul çoxardı. Ağına nə pulu və məllimon doydu. Məsələn, de, məllimon işte arada apayıb baxış qardan, ya çiz qardan. Yəni, pul çox edəm, dərsə saat çox edəm. Amma bindəş ki, həminə məktəb edə toluşacaq o dərs dua bedəni. İyə gələ, pars peş edə və məydun. Yagona məktəbi direktor ki çı parti ilə cavab işəsdir. Ə məktəb edir ki, məpə torşasının davuniyə bu. Və davuniyə bedəni çə məktəbi direktor dəyüsü. Sənə dəyüsü lap yola qılay. Bəli sob ki, və məktəb edir ki, çək səlahiyyət bədbaşını, konu dərsi çox davuniyə lazımdır, filan fəmadın. Və bə məktəbədə ki, Toluşizmin dərs cədvələ də hissdir və bu Toluşizmin dəvunlar hükumət pul coxardı və dərsi haçdənib doy və yaxud doydəni və yaxud çayqırı da co dərs doyda həminə direktorik ilə olmuş hissdir. Dəyüz və bir har Toluş, Cəlavana direktoru konca bovindu, bu otu ki, dəyüz və çəcə co doymuşdur. Və məktəb edə ki, Toluşazon və pə davuniyə bubu, davuniyə bedəni, o müəllimi pul cob edə, müəllim və pulü səydəni və ağlan Toluşazonu davunda, səydə, ancaq bu ağlan Toluşazonu davundəni, həminə müəllim ki, müəllim və ya müəllimə, həminə müəllim və ya müəllimə, əvən dəyirsin. Çünki bu, hükuməti coqada pulü səydə, Noyda başlayıb, ya isə deyil, direktoru Bafa qardasındanım. Cədvəldə nə olsa ki, Toluşacın dərs davuniyə B, amma dərsi davuniyədəni. İşte milləti bədostdəndə, çəməqlon bədostdəndə, əməni bədostdəndə, həminə müəllim və ya müəllimə dəyibsin. Çünki o, əbun ən az olan milləti və dostanla, başlanmışda pöpüşsən. Çəmə dəyüşün demişə bedəni, çəmə dəyüşün demişə bedəni. Və məktəb edir ki, və bir torsanız onu davuniyə bubu və davuniyə bedəni. Və məktəb edir kokardan müəllimun. Kim? Avonla dəyüşün. Çünki ki, avon zindən ki, çəmə məktəb edir və bir torsanız onu davuniyə bubu. اما دوانی بدنی اوان هم بمیر تام جایدن چی می حقه ده و لازم ببرو اشتا اعتراضی رست ندنین و دیرکتر اشتا اعتراضی رست ندنین اوان هم دیوشین چون چی که اوان هم باشتا موازبانی آسی بشن اشتا موازبان دوانی درسون بیدن که دست دوانی بدنی اوان هم بمیر تام جایدن Bağlıca çünki demir dəyirsən siyahı səhb edin. Dəyirsən siyahı alışı da.
Mən məktəb ona da ki, vəfət olsun, sonra dəvunə vurur. Hökumət bayara pul yoxardı. Ədəs cədvələ də hissi, amma dəvunə bedəni Mən məktəbə də hanıda ağlan valideyn olan ki, avulan dəyilsin. Çünki o avun cınla ki, çay axıl, işte muazzamında dərs sənini, amma dərsi bəy davundanın, avvəmi tam cəydə. Hələ qavaran vodda ki, bəçi lazım et olsaz bunu, təbirlə də gələcə o dərs davun. Cəbirlər ona valideyn olan ki, avunan dəyilsin, sənə dəyilsin, lab yola qalan. Çünki avun başına muazzam olan Bəz onu ki, savun devam, bəz onu qapışa, dışmənli. Sən muazzam onu təbliğatı, həminə məktəbədə davanı haşdənin. Bəbətə şun demeyen səbi, səbədəni, başma saçam, dəyilsin səbədəni. Bə məktəbədə ki, bəbət olsa son davanı bu. Amma davanı bedəni, Müəllimin pulu şeydən avu. Tosya zonu burada zor dərs davun edən. Əməkdəbi kuratorun, komun ki, məkali devlət orqanın angılı, məsələ və təhsil vəzarəti və ya bəzo vəzarəti. Həminə kuratorun ki, avunan dəyüsün. Avunan dəyüsün ki, zınə zınə ki, Və məktəbə çiçək kurar, çiçək dast edər. Toluşası onu da oynaya bedəni. Amma müəllim havaya pul şeydə və yaxud həmini havaya pulu deşdə direktörü pay bağış qardı. Toluşası onu burada çox dərs də oynaya. Əbəmi, çimin abi şeydəni busa, həmini kurat olan ki, əvən dəyüsü. Dostum, dəxət, çəmə toluşan məhuri məktəbə mandan dəyüsün dastıdır. Ən məktəbə, həmən məktəbə votlanayım. Ən məktəbə vot edəm ki, çabuk cədvələdə tolçazon dərs xistir. Amma dərs dəvuniyə bedəni. Aşıma qurbi xoş gördüm. Çəmə ən video, pay başqan. Pay başqan, bu da hər dəyüz, bu videoda işlərini bu video. Valideyni ki, qətəşi, deyibə kuratori, deyibə təhsil şöbə müdiri. Lankon osturur, nızı mənim regional çox nəyə. Lankon regional ya, Lankon masallı regional zındarım. Həminə regional təhsil şöbə sərvəzirəm, sərvəzir botədə ki, sərrəhbərəm. Hani zını da bu ki, məktəb ona da, Tolşazon dəvunə bedəni. Və çimin abi qətləni bu sana, əvən dəvisi. Və baxacaq ki, Rafiq bəy o da mən təhqir işgəyir. Düzdür, səmə zor olmalı niyə? Vəpəy abonu vindiyədə, babon salonda da bu zamanda dəyüz, çıxır. Ay dəyüz. Şimdi konu çox nəşədən. Səmon nomi otur lazım, ay filan qaç məllim, bəhman qaç məllim, ne? Konkret otur lazım, dəyüz. İşte məktəbədə, vəfə torşası onu dəvunə bu, ama dəvunə bedəni. Tı dəyüz iş. Rəd dəyüz. Tı vəfə torşası onu da dərsi dəvunur. Ama dəvunlanır. Çoz onu da dərs döydər. Çoz dərs döydər şəminə dərsi burada. Tı dəyüz iş. Rəd dəyüz. Şəmə məktəbə də vəfə torşası onu da dəvunə bu. Ama tı zındaş dəvunə belə. Tı vəmi tam zəydaş. Tı çoxla məllim iş. Tı məllim iş. Tı dəyüz iş. Bəbə aldeyin ona votu lazım ki, Əvun ki votlanır, torşasın vətçi lazım evdən, çəmə Əvun coşuyumdur. Bəbə aldeyin ona votu lazım, votu lazım isə dəyüz. Xıdu əmanəti çəməzi bu. Tı çox nə çəməzi bu ni? Tı ki iş çəməzi bu nə qədər qərar da ki, bəmə lazım niçin məqil torşasın. Hınamanda mühür iş, iki kere bu ot bəmə lazım niçin məqil ulusiz onu dərs bağlandı. Vəyaxud Farsız onu da dərsini aldı və yaxud ingilisiz onu da dərsini aldı və yaxud riyaziyyatı ilə aldı. Çox nə vədə, bəmin üçün hınar əstəni, amma bə torşuz onu işte hınar əstə, şeydəş bə direktori bəttəş ki, az pil əmri çıma əgər torşuz onu da dərsini aldı.
Tıkış. Tıkış ağrı burada qərar verir. Ağır baxış da mazurlu dərsi də bunu. Amma ana kılın şey de bunu, ana kok adamın. Sama şavru işini ki, toluşu məktəbi ona da toluşası, ona da dərs onu da bu, ne bu bu? Tuna 5-də çıxın, o da ki, az bir dəmini çıxın, ağır toluşası, ona da dərs bahandı. Tı iki iş, ay dəyi yüz. Şimdi gülən o mesle, tı dəyi yüz iş. Tı başta milləti, asi iş, tı iş, başta zıvanı, asi iş. Bana çoğdamın, güllər var bekardır lazım ki, de güllər şey lazım ki, bu da bağımanda ona dərs bu. Çok rəni çımarıl toşaz bunda dərslanı var. Az pidəmli. Beşdə piye ye. Merdi iş beşi kere bu ki çımarıl da uluşuz bunu dəni bunu. Farsız bunu dəni bunu. İngilizsiz bunu. Fransız bunu dəni bunu. Çok rəni bədə. Ben onun üstü hınar əsləni. Ədəbiyyatı dəni bunu. Tarixi dəni bunu. Toşuz bunu əsləti hınaman bədə. Düştüm. İşə növbətdən. Başarılar onun. Dəsə onun onu vardı lazımdır. Dəyüz.